Pensiyalarda hər il artımlar həyata keçirilir. Bu ildə artımlar olacaq. Bu barədə Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov fondun 2023-cü ildəki fəaliyyətinin yekunlarına və qurumun hədəflərinə dair keçirdiyi mətbuat konfransında məlumat verib. Himalay Məmişov fondun gəlir və xərclərini də açıqlaya bildirib ki, fondun ötən ildəki gəlirləri əvvəlki ilə nisbətən 948 milyon manat və ya 17% çox olmaqla 6 milyard 677 milyon manat təşkil edir. Fondun xərcləri isə ötən il 16% çox olmaqla 6 milyard 81 milyon manata çatıb. Xərclərin 5 milyard 888 milyon manatını əhaliyə ödənişlər təşkil edib ki, bu da 2022-ci ilə müqayisədə 805 milyon manat çoxdur. Himalay Məmişov bildirib ki, pensiya ödənişləri ötən il 781 milyon manat və ya 16% artaraq 5 milyard 726 milyon manat təşkil edib. Ötən il pensiyaların orta aylıq məbləği 17% artaraq 436 manata, yaşa görə pensiyaların orta aylıq məbləği 17% artaraq 467 manata çatıb. Cari il üçün əmək pensiyalarının indeksləşdirmə əmsalı olaraq 10,8%-lik proqnoz indeksləşdirmə gözlənilir. Yəqin ki, Dövlət Statistika Komitəsinin məlumatı təqdim olunduqdan sonra fevral ayının əvvəlində bu indeksləşmə həyata keçiriləcək. İndeksləşmə yanvarın 1-dən aparılmaqla fevral ayında həm yanvar ayının indeksləşmə xərci, həm də fevral ayının indeksləşmə xərci vətəndaşın pensiyasının üzərinə əlavə edilməklə ödəniləcəkdir.